6 oktyabr 2023-cü il. Laçın rayonu Minkənd kəndi. Bu Minkənd kəndinin yaxınlığında bu çaydır. Burada kəndin yaxınlığında həmin yerdə qazlı su, tur su burağı. Necə fontan verir. Bax, oradan çıxan bu su qazlı sudur. İsim müəllim, qazlı sudur bu? Bəli, bəli, müəllim, tuş sudur. Tuş sudur. Qazlı sudur. Necədir? Gözəl, çox gözəl. İndiyə qədər istəyən suların, qazlı suların içərisində hansı yaxşıdır? Ən yaxşı, yüngülü budur. İstəyən, Rami, sən də istəyin. İçim, çox gözəl. Onda sən çək, mən də bir barada içim ondan. Hələ, elə ki, söndürmə bunu. Buradan tut. Zadı versen biraz ben içim ondan görürüm yeterli. Hepsinin tamı geldi. Ona göre babalarımız, burada yaşayan babalarımız ona göre 100 yıl yaşıyordu. 100 yıl yaşıyordu, yaşıyordu. Ve 100 yaşında da heyvan otarırdı, məktəbə gedirdi, nə bilim, əkinçiliyə məşğulur, təsərrüfatla məşğulur, ona görə, bax, bu sulara görə, bu təbiətə görə. Çox sağ ol, qardaşım. Özür çəkdin. Bu yuxarıdakı nədir bəs? Qardaşım, sağın apasındır, gedəyim baxalım, ora çimdir. O suları götür zəhmət olmasa. Demək, bu qarşı tərəfdə də isti su deyilən bir yer var. İndi ora tərəf irəliyirəm. Birinci dəfədir ki, mən burada olam. Burada da yəqin ki, laçınlılardır, heyvan saxlayırlar. Burada demək isti sudur. Nə gözəl yerlərimiz, təbiətimiz var imiş. Qədirin bilməmişik vaxtında. Şurə su istidir mi? Ha, ilıqdır su. İlıqdır, əlini vur, bax. Ha? Haradasa olar bir 30 dərəcə temperatur olar. Qadırlara tarixi qadırlara bizə düşəkdir inşallah gələcəkdə baxanda biz deyək ki biz də gəlib bir yerdə yerlər gəzmişik, görmüşük şurallah İki biraz yuxarıdan çəkmək daha yaxşı olur. Bax,
belə.